Salam əziz və dəyərli musiqiçilər. Bugün sizlərə bax belə yeni gəlmiş PA3-ü təqdim eləmək istəyirəm. PA3 X76. Barter eləmişik. Tam saz vəziyyətdə, işlək vəziyyətdə, heç bir problemi yoxdur. 256 ram. Yəni nə benderdə, nə ümumiyyətlə heç bir problem yoxdur. Zəmanət də verilir alətə. Kimə maraqlıdırsa, buyurub müraciət eləyə bilərsiniz Bakı musiqi alətlərinə. Götür, apar toya, banketə. Yəni heç bir xərci yoxdur. Kimə maraqlıdırsa, buyurub müraciət eləyə bilərsiniz. Bakı musiqi alətləri, Avtovağzal 3-cü sıra, dükan 1303. Yəni, yaxından da çəkim istəyirsiniz. Baxın, bax.